Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bu gün sizə 4 otaqdan ibarət 2 mərtəbəli həyət evi çəkib təqdim edirəm. Çəkişə başladıq evimizin ikinci mərtəbəsindən. İkinci mərtəbəyə qalxan pilləkənlər və burada bir otaq. Həyətini də sizə göstərəcəm. Evimiz təmir edilib, kombi sistemi çəkilib, döşəməsi taxta poldur. Yerləşim yeri Xırdalan şəhərində 119 nömrəli marşruta yaxın. Xəzinə Şadlıq Sarayı qalxıb sağ tərəfdə. Və burada gördüyünüz kimi belə bir eyvanı evimizin ikinci otağı. Bu da ki üçüncü otaqdır. Düşün indi aşağıya. İkinci mərtəbədə olan hamamın ayağı yolsu. Düşək birinci mərtəbəyə. Evimizin birinci mərtəbəsi. Bax, bu bizim evin giriş qapısıdır. Burada qonaq otağıdır. Birinci mərtəbə olan qonaq otağı. Qonaq otağı pəncərəsi öz həyətinə baxır. Burada iri bir mətbəx. Mətbəxin də pəncərəsi həyətinə baxır. Pilləkənin altında kladovka və birinci mərtəbədə olan hamamın ayaq yolusu. Ərazidə qaz, su, işıq daimi, kanalizasiya mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Evimiz 5 daş kürsü üzərində tikilib. Bu darvazası, həyət. Bu da ki evimiz. 85 min manat. Hazır kupçalı kim alsa Allah xeyir versin.